maybe you can call him before to choose Inter, before you join to Inter, but Leroy. No, I get his number, but I didn't call him. I ben de o numarası var, onu yaxşı tanıyorum ama açıq deyince zəng eləməmişəm. I think it was not good to call him because he played for the other club. So, məncə biraz peşəkarlıq baxımından, yəni biraz düzgün çıxmır, çünki o başqa komandada oynayır. And the president told me enough, so I didn't need to call him. Rəhbərlik də elə qərara gəlib ki, yəni ki, əlavə hansısa zənglərə ehtiyac yoxdur artıq.